Beynəlxalq tipdə bədən kütlə indeksi adlanan ideal çəki necə hesablanır? Sualın cavabını Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın ümumi cərrahiyyə uzmanı Xəyal Aslanov açıqlayıb. Köklüyün diaqnozunu qoymaq və mərhələsini belirləmək üçün istifadə olunan ən asan və ən çox istifadə etdiyimiz tək kriterimiz bədən kütlə indeksi dediyimiz bir hesablama sistemidir. Bədən kütlə indeksi səkimizin kiloqram cinsini boyumuzun metr cinsindən olan kvadratına bölərək əldə etdiyimiz rəqəmdir. Məsələn, 75 kiloqram 1.70 boyu varsa 1.70 75 kiloqramı bölürük 1.7-nin kvadratına. Əldə etdiyimiz rəqəm əgər 18.5 ilə 25 arasında deyilsə, bu zaman 25-in üstündə isə bu artıq çəki olaraq dəyərləndirir. Yəni 18 ilə 25 normal çəki olaraq sayılır. Çünki bizim boyumuza uyğun zaten bir çəkimiz olmalıdır. Bu çəki əzələ toxumalarından, sümük toxumalarından və orqanlarımızdan olan bir çəkidir. Bu olması gərəkəndir zaten. Geçən bir xəstəmiz gəlmişdi, illa da balon qoydurmaq istəyir, amma mən etmədim, icra etmədim. Kim etmək istəyirsə buyursun, çünki normal daxilində idi. Yəni, daha da aza endirmək olmaz, daha da zərər verərsiniz. Yəni, bir kriteri var bunun. Və 25 ilə 30 arası artıq çəkillik gedir. Burada daha çox diyet və spor önərilir. 30-un üzərində olduğu zaman isə artıq bu 3 sinifə bölünür. 30 ilə 35 birinci dərəcə, 35 ilə 40 ikinci dərəcə, 40 və üzəri isə üçüncü dərəcə, yəni morbid obezitə dediyimiz durumdur. Mərhələsi bundan ibarətdir. Uzman cərrah Xəyal Aslanov çəkiyə diqqət etməyin sağlamlıq üçün ən vacib şərtlərdən olduğunu xüsusilə qeyd edib.